Hamıya salam. Hoş gəlidi dostlar. Sloganımızı unutmuruq. Be positive. Netflix hesablarını necə ucuz əldə edə bilərik? Yəqin ki, sən də bunu bilmirdin. Bu postda mən sizlərə göstərəcəm. Netflix, Canva, Spotify kimi proqramları ucuz əldə etmək istəyirsən? Onda qeyd edim ki, Netflix-ə gələn yeniliklərdən sonra hər kəs Türkiyədən Netflix hesabı alırdı və rahatlıqla TV-də baxa bilirdi. Ancaq gələn son yeniləmədən sonra siz türk hə hesabına uzuq qiymətə, məsələn, 2 manata 1 aylıq 4K premium hesabı ala bilərsiniz. Ancaq onu istifadə etmək üçün siz kompüterlə və yaxud telefonla VPN ilə daxil olmalısınız və adres olaraq Türkiyəni göstərməlisiniz ki, siz kinoları izləyə biləsiniz. Və əsaslar olsun ki, televizorda izləyə bilməyəcəksiniz. Yalnız, eee, kompüteri, eee, televizora bağlayaraq siz filmləri izləyə bilərsiniz. Yalnız 2 manata deməklə siz Netflix hesablarını əldə edəcəksiniz. Canva proqramlarını isə Bir dəfəlik 1 manat ödəniş etməklə əldə edəcəksiniz. Spotify hesabları isə 1 manat ödəniş etməklə aylıq istənilən mahnıları dinləyə biləcəksiniz. Aşağıda yerləşdim sayta daxil olaraq bu hesabları əldə edə bilərsiniz. Deyirəm ki, bu postla sizlər üçün yararlı oldu. Dostlarınızla paylaşmağı unutmayın.